Oktyabrın ikisində gecə ərzində və səhər saatlarında cəbhənin müxtəlif istiqamətlərində döyüş əməliyyatları davam edib. Müdafiə Nazirliyinə verilən məlumata görə qoşunlarımız Ağdərə istiqamətində düşmənin Madagiz ətrafındakı hakim yüksəklikləri azad edib və bu məntəqələri nəzarətdə saxlayır. Cəbrail Füzuli istiqamətində qoşunlarımız düşmənin müqavimətini qıraraq onu geri çəkilməyə məcbur edib və irəliləməyə nail olub. Murov dağı istiqamətində də əməliyyat şəraiti qoşunlarımızın nəzarət altındadır. Gecə saat 12-dən səhər saat 7-yədək düşmənin 5 zirehli və avtomobil texnikası, 3 hərbi infrastruktur obyekti və xeyli sayda şəxsi heyəti məhv edilib. Əldə edilən digər məlumata əsasən Ermənistandan işğal olunmuş ərazilərimizə gətirilən erməni könülləri döyüşlərin gərginliyi və itkilərin çox olmasından qorxaraq müxtəlif bəhanələrlə döyüşdən imtina edirlər. Döyüşlərdə əldə etdiyimiz uğurlar və müxtəlif istiqamətlərdə hakim mövqelərin azad olunması Azərbaycan ordusunun şəxsi heyət arasında yüksək döyüş ruhu və qələbə əzmini daha da artırır.